Bugün Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında erməni terror dəstəsinin üzvü olan Hovanesyan Haykas Koryunoviç, Stepanyan David Stepanoviç, Tosunyan Levan Aşotoviç, Bagdasaryan Artur Eduardoviç, Avakyan Serop Surenoviç və digər 8 nəfərin cinayət işi üzrə məhkəmə iclası davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmailovun sədrliyi ilə keçirilən prosesdə ittiham aktı elan olunub.